Sosyolog Əhməd Qəşəmoğlu bizi xəttə gözləyir. Salam, hər vaxtınız xeyir olsun. Salam. Son vaxtlar valideyn övladına qarşı qəddarlıq edən, şiddət göstərən valideynlər rast gəlinir. Biz də bunları göstəririk. Valideyn belə addım atmağa sizcə nə vadar edə bilər? Təəssüf ki, dediyiniz doğrudur. Yəni, bunu biz də müşahidə edirik. Bizim cəmiyyət günü-gündən mürəkkəbləşir. Mürəkkəbləşdikcə həssaslaşır. Ona görə insanların əsəblərində də bir gərginlik yaranır. Digər tərəfdən başqa amillər də təsir edir. Və Azərbaycan ailəsi tarix boyu bu qədər gərginlik içərisində olmayıb. Bugünkü valideyn özü də son 30 ildə yetişən insanlardır. Bu son 30 ildə çox təəssüf ki, gərgin illər olubdur. İstər psixoloji, istər iqtisadi, istər siyasi tərəfdən gərgin illər oldu bu illər. Burada yetişən valideynlərin özləri də müəyyən qədər belə gərginlik içərisində böyüyüblər. Yəni bir 40-50 qabaqçı valideyn deyirlər. Eyni zamanda dediyim, bax bu indiki mühit, aldıqları informasiya, üstünlük verdiyi dəyərlər, bütün bunların hamısı kompleks olaraq bir yerdə bəli, valideynlərlə bağlı belə bir problem yaradıb. Əhməd bəy, sanki valideynlər uşaqdan nəyisə tələb edəcəklərini bilirlər, amma o uşaqların qarşısındakı vəzifələrindən xəbərsizdir. Bu nə ilə əlaqədardır? Yəni, valideyn öz uşağına normal həyat şəraiti, təhsil almaq imkanı yaratmağa borclu olduğunu bilmir. Nədən qaynaqlanır bu problem? Mən deyim ki, bəli, bir çoxları bilmir. Yəni, bu sahədə heç maariflənmə də arzu olan səviyyədə heç vaxt getməyib. Son illərdə də valideynlərin özü artıq bir qədər arzu olunmayan mühitdə böyüdü. Qabaqlar heç olmasa bu barədə orta məktəb təhsil sistemi, universitet təhsil sistemi daha mükəmməl idi. O zaman valideynlər də bu barədə elə o təhsilləri də qənaətbəxş idi nisbətən. Ona görə indiki vaxtda bu təhsillə də bağlı problemlər yaranıb və valideynlər arzu olunan səviyyədə bilmir bu məsələləri. Ona görə də mən tələbələrimlə bir yerdə çox ciddi iş başlamışıq. Deməli, valideynlərlə sosial iş. İndi bu layihəni hələ hazırlayırıq, sonra uyğun strukturları da təqdim edəcəyik. Amma bir gərgin işləyirik biz bu dəqiqə o layihənin üzərində. İnşallah. Tərbiyə etmək, zərərli vərdişlərdən uzaq saxlamaq üçün uşağı, bəzən valideynlər uşağı hətta döyürlər. Bu döymə bir tərbiyə metodu kimi qalıb ya yox? Niyə qalıb yəni? Bu da valideynin kifayət qədər o maarifləməməsi ilə bağlıdır. Bu da qədimdə bir müəyyən, xoşa gəlməyən adət ənənələrimiz daxilində hələlik baş verir və müasir dövrdə də dediyim kimi valideynlərin bir çox məsələlərdən uşağı döymədən necə tərbiyə etmək barədə təvrləri azdır. Uşağın özü ilə xoş ünsiyyət qurmaqla, uşağın daxili potensialını hərəkətə gətirməklə, uşağı daha çox həvəsləndirməklə onu döymədən daha yaxşı tərbiyə etmək olar. Əksinə, döyülən uşaq ömrünün əvvəllərində elə bir zərbə alır, psixoloji mənəvi zərbə alır ki, onun tarihini alt-üst edir.